sentyabrın 27-sindən döyüşlərə qatılmışıq Ali Başkomandanımız əmri ilə. İlk döyüşüm Füzuli, Cəbrayıl və Qubadlı zonasında olub. Əskərlərin, komandirlərin o qədər yüksək əhval-ruhiyyəsi var idi ki, dönmək söhbəti yox idi. Bizdə ancaq irəli, irəli ancaq irəli getmək idi. Zəngilandakı postlara doğru bizə verilən əmirlər haradı ki, biz oralara irəlilədik və biz nəhayət sonunda Qubadlıdakı posta almaq üçün əmir gələndə irəlilədik postu almağa. Və biz getdiyimiz yerdə bizi minomyot ateşinə tutdular və orada Qubadlı istiqamətində mənim minomyot yanıma düşdü. Düşməyinlə də mənim elə bil ki, qəlpə əyağımı apardı. Sağ olsun əskərlərim məni tək buraxmadılar və mənim qıçamı orada sarıdılar rezinlə. İynə vurdular. Mən nə qədər cəhd eləsəm də siz çıxın da, yəni vurulmamaq üçün onlara dedim ki, siz çıxın da, buradan qalmayın, çıxın. Onsuz da mən burada qan itirmədən öləcəm. Məni buraxmadılar orada. Oradan çıxartdılar. Məni gətirdilər Əhməd bəyli də hospitala. Çam görürəm də üzülüb prosto qoyublar böyrünə də. Elə bir ki, bircə kəlmə eşitdim ki, dedilər ki, burada əməliyyat olunmalıdır. Məni orada əməliyyat elədilər Füzulidə Əhməd bəyli də. Gözüm açanda gördüm atam başımın üstündədir, gəlib. İndiyə kimi də hələ yadımdadır. Dedim ağlayıb eləmə də. Yəni heç vaxt ağlama. Şükür ki, sağam da. Evi yox, qıçam da itirmişəm. Vətən uğrunda olub, xalq uğrunda olub, millət uğrunda olub. Elə bil, mən sentyabrın 27-sindən döyüşlərdə düz oktyabrın 18-sinə kimi döyüşlərdə iştirak elədim. Fəxr hissi duyuram ki, mən Qarabağda torpaqlarımız uğrunda gedən döyüşlərdə şücaətlə döyüşmüşəm. Biz bu döyüşün udmağımızın əsas səbəblərindən də biri odur ki, xalqımız, millətimiz bizim arxamızdaydı da, bizi tək qoymurdular. Ruh yüksəkliyi ilə irəliləyirdik. Yəni, qorxu bilmirdik də. Bilirdik ki, yəni bizim arxamızda bir ordu daha var da. Yəni, qorxu yox idi bizdə. Şəhidlər vermişik, onların qanı yerdə qalmasın. Ancaq bizim arzumuz o idi ki, ancaq irəli, geri söhbəti yox idi. Mənim arzum o idi ki, mən aldığımız yerlərdə bayraqlarımızı sanca, düzdür, mən olmasam da bizim birqada, bizim şəxsi heyəti Qubadlıda bizim mənim arzum olan belə deyək ki, bayrağımızı Qubadlıda dalğalandırmışdılar. Yaşad fondu gəlib mənim özümlə şəxsən maraqlanıblar. Gəldilər evə də baxdılar, hər bir şeyə maraqlandılar. Mənim üçün maddi yardım kömək ediblər. Kimin nə əziyyəti var, hamısını halal eləsin. Təşəkkür edirəm ki, belə bir fond yaradıblar, Yaşad fondu. Yaşad fondundan ayrılan maddi yardımla mən öz evimin təmir bərpa işlərini görmüşəm. Mən özüm qazi olsam da döyüşlərə qatılmağa yenə də tək ayağımla da yenə də getməyə hazıram. Fəxr hissi duyuram. Allah Ali Başkomandanımızın da canı sağ eləsin. Allah millətimizi, Azərbaycan dövlətini qorusun. Mən özüm necə olmuşam vətənpərvər, iki oğlumu da vətənpərvər yiğit kimi böyüdüb hərbi xidmətə yola salacağam.